Türkan Hatun. Avtori Hacı Ekber Muhammed Niyaz. Qaraxanilar və Saljuqilar münasibətidəki təngdassız yarqın şəxs Türkan Hatun. 6-cı qısım. Türkan Hatunun axırqı külləri. Türkan Hatun bilən Nizamul Mülük arasında 20 yılı yıqın davam qılğan sürkiliş axırı Türkan Hatunun qalbisi bilən axırlaşqan. İki qabıl siyasiyon arasında qozğalğan put tepişiş axırda Məlik Şah Sultanımı kəskin qarar berişki qıstıqan. Türkan Hatun'un könlünü ağırtıp koyuşunu pekat halımaydıgan ve Türkan Hatun'un özüdün her cihette üstün ikerliğini itiraf kılıdıgan Melikşah 1092 yılının ahırları vəzirgi mundaq bir mektup əvətken. Mən pat arda bir buyruq bilalla beşindeki yoğan səlləngni, yani kallangni ya ki mənsipinni demekçi. Beşindin cüda kılıvdimin. Vəzir salma qalda mandaq cavab yazğan. Xallıq tacını beşinqi qoyğan zat, dəl vəzirlik səlləmni beşinqi qoyğan zatdır. İkisi bir-birdən ayrılalmaydı. Biri kəssə, yeni bir çoxum ketidu. Başqa mənbələrdə sultan onunqa, sinin səlləngnin qımıti zadı qançilik, deyən məktubuğa vəzir cavabən səlləm zadi qançılıq qımmətlik bunu bilmədim. Əmma beşindəki xallıq tacının minin nəzirimdə bir tıllaçılık qədir yoxdur. Mana bu cavab məktub Məlik Şahnın qatdıq qəzibini qozğaydı. O, şu hamallı vəzirini işdən boşatqan. Əmma uzaq ötməklə vəzir İsmailiyə qatıllar tərpidin qəsləb öldürülgən. Şündüla sultan eyni vaqtda vəzirinin məsləhətdəki ciddi qarab, alamıt qəl'əsini tüzləvətməginigə qatdıq püşayman qılgan. Sultan qəl'əgə öç iliş hücum qozğanda alamıt qəl'əsi allı burun təyarlıqni təl qılıb bolğan idi. Vəzirinin ölümüdün bir ay keyilla sultan mı tuyuqsız vapat bulub qəl'ə aman qalğan. Manın bu şu palaket qəl'ə 1090-cı ildən 1255-cı ilgəcə 165 yıl Qərbi İslam dünyasını pala çalğı çüşürüb qoyğan. Ulanın qoluda sanaqsız dövlət ərkalları qaza qılğan. Məzgur qəl'ə hətta Büyük Moğol qağanı Münkü xanının mu diqqətini qozğan. O 1256-cı ili yazda inisi Hilakoğu buyruq çürüb, Bağdatni işğal qılışdan aval çoxum Alamut qəl'əsini tüzləvitiş haqqıda körsətmə bərgən. Hilako qağanının buyruğu boyunca Təbrizdən bivasta Alamut qəl'əsi yürüş qılıb, qatmı-qat qorşıqan. 1256-cı ili 15-ci dekabr Hilako xan Alamut qəl'əsini vəyran qılıb, Qərbi Asiyadakı 222 yıllıq qorqunuç və 166 yıllıq pitnının uğusunu yox qılğan. Məşhur İlxanılar tarixçisi, məşhur tarix kitabı Cəmiyyət Təvarixinin müəllifi Rəşidin Həmədanmı dəl Muşa qəl'ədə İlxan Hilakoğa əsirgə düşkən. Hilako onu ballarğa ustaz qılıb bəgən. O, Hilako xanının müsəlman bolğan əvladları Məhmud Qazanxan, Olcay Tuxan və onun oğlu Əbu Səyid xan dəvrdə yuqurqı məşhur tarix kitabını yezib çıxqan. Salcıqilanın Bıraqlı dövlətini tutub durğan üç moyum kişidin ikisinin tuyuqsız ölümü ən axırqı biri boğan Türkan Hatunun yükünü Bıraqlı iğirlaşdırıb ətkən. Türkan Hatun Alıp Arslan xan ölgəndən keyinki malımançılıqlarını közdə tutub, Məlik Şahnın ölümünü qatdıq sır tutqan. Pəqət sanaqlıq
кишилерге билдирип, яңа калаймканчылыкнын алдын алган. О, султан вафат болуп, 6 күн өткөндөн кийин ла Багдаддагы халифа күй оглу Муктадига бу сырны айтып берип, уни 25 ноябрдан итибарен 5 жашлык оглу Махмудга хутба окуткузган. Шундай кылып, Туркан хатын оглу султан Махмудга 1092-дан 1093-нче еллары 10 миллион квадрат километрлык бөек салҗыклар тәвәсидә кыска мәзгил хутба окылган. Тунҗи хутба Иҗрия 485-нче еллы Шәвәл айының 22-нче көне җума бирле вакытта Багдад ва ике хәрәмдә окылган. Хутбаларда Султан Махмуд Nasr dunya va din, ya'ni dunya va dinning yordamchisi nomi bilan mashhur bo'lgan. Garchi xalifa Turkan xotinga kichik balining sultan bo'lishi joiz emas deb ko'p tirishgan bo'lsa-mu, hatto dangliq olim Imom G'azzolini Turkan xotin oldiga avatib fatvo bergizgan bo'lsa-mu, ammo o'z o'g'li Jafarni Мушу пырсатта еніғы әкілі віліш бәділіге Түркан хатынның тәліпіге қысмен қошылған. Яны Түркан хатын оғлы Султан Махмуд пәкәт намыдылы Султан болыдыған болған. Пұллаға халипа өз намыны құйдыған болған. Шында қылып ардын 150 ел өткенден кейін түнчі қытым халипінің өзінің намыда пұл құйылған. Туркан хатын Мәлікша Бағдатты вапат болған хаман алды білән шәншілік адамларыны Султанның 14 яшлық чоң оғлы Бәрік Ярықны тұтыш үшін әвәткен. Олар ханзадыны қолғы еліп, Испахандығы зынданғы ташлыған. Бірақ Султанның вапат болған хәвір тарқалған хаман Султанның Анатолиядығы жиелері мұстақылық жақарлыған. Инеси тутушмо Шамда мустақиллик жакарлыган. Шарқтыки инеси мо Хурасан билан Балихни игилеп мустақиллик жакарлыган. Фақат султаннинг тағыси Яқути Давудла Туркан хатинни қўллаган. Амма унинг қизи Зубайда оғли Барик Яруқнинг Туркан хатин тарафидан ўлимга ҳукм қилинишидан ансирган. Туркан хатыны Бәрік Ярықның бауысы Яқутының ипадысыны көзді тұтып, нәвірсіге қол салмыған. Пәкәт оның тәқт мажырасы тұғдырып, іш чықырышыдың әнсіреп, қамап қойған. Салжық жәмәтлері тәрәп-тәрәптің мұстақыл болып алғачқа, әсілді салжық илағы қарам әлләге айланып қаған ғәрбі қарханла білән ғәзнәвейләмі толық мұстақыл болып алған. Бұл хал Туркан хатын үшін зор қиыншылықланы тұғдырған. Болып мұ, сабық баш вәзір тәрәптарлары Бәрік Ярықны Испахандың еліп қичіп, Рәй шәрді Султан деп жақарлығанден кейін Туркан хатын ұрыш арқылық ұланы әл қылышқы мәжбұр болған. О, өзі қошын башлап, 1093 yıl январда Бағдаттан Испаханға келген. Бәрік Ярық Испахандан чекініп, Рәйге беріп, әскер топлашқа башлаған. Ақыбәт, ішкі тарап, 17 январдан 22 январғыча шиддәтлік жән қылған. Бұл арада Туркан хатын тараптыки бір нәч қомандан қарыш тарапки өтіп кеткешке, Туркан хатын ұрышты еңіліп, Испаханға чекінген. Бұл ұрышта Туркан хатынның вәзірі Тажул Мүлік Бәрік Ярыққа әсіргі түшкен. Бәрік Ярық оны вәзір қылып алған. Әмма сабық баш вәзір тараптарлары оны пиуралды өлтіріп әткен. Бәрік Ярық Испаханны қоршып алғанда Туркан хатын оның білән келішіп, әсілдікі чоң сәлтанаттын вазгечіп, Бәрік Ярықны Ирак, Әзербайджан,
Anatolia ve Şam'dan ibaret Gərbi Salcıqıyla Təvəsinin sultanı qılıb, özü ve oğluğa İspahan mərkəz, İran ve Xurasanı ilib qalğan. Çünki bundaq boğanda küllərinin biri de ana dövlətdi ve qeyrindaşları boğan Gərbi ve Şərqi qarxanlardan bivasitə hərbi yardım alğılı buladı. Tolımı əfsus, 1093-ci ilə 8-ci iyon Xəlifə Vəli əhdisi boğan nəvrisi Cəbbər qaza qılıb gitib, Abbasilər xəlifəliyini qarxanlaşdırış planı məğlub boğan. Nəticədə Xəlifə yeniləb 1078-ci il tuğulğan oğlu Müstəzhir Bilalni qayıtı izbasar qılğan. Dəl şu ili Müstəzhirnin oğlu Müstərşid tuğulğan. O, dadısıdın keyin xəlifə bolğan. 1094-cü il yanvarda Bağdadqı yetib gəlgən Bərk Yaruq xəlifədən özünün namına xütbə oxuşunu tələb qılğandan keyin Hicriyə 487-ci il Muharrəmnin 14-cü günü cümə Bağdadda onun namına tunca xütbə oxulğan. Amma o texi xəlifə tərəfindən rəsmi mürasim bilən təyinlənməy turubla ədisi şənbə günü xəlifə müqtədi bi əmrullah tuyuqsız qaza qılğan. Bu vaqtda o əmdil 39 yaşqı kirgən bulub, 19 yıl 8 ay 2 gün xəlifə bolğan. Onun anısımı ərmən bulub, uzun ömür körüb, nəvrisi Müstəzir və əvrisi Müstərşidnin dəvrəkçi yaşıqan idi. 1094-cü ilə 5-ci pevral Sultan Bərk Yaruq yeni xəlifəyə bəyət qılğan. O, Roknudin deyən namıqı erişkən. Murasını İmam Ghazali bilən sabıq vəzir Nizamıl Mülüknün oğlu İzzul Mülük qatarlıqla baş bulub, barlıq hərbi, mülki əməldarla və dini alımlar yığılğan sorunda murasımını qaydısı boyunca tügətkən. 1094-cü ili həqiqətən iğir musibət yılı boldu. Bir yıl burun Türkan Xotunun amraq nəvrisi Cəbər qaza qılğan bolsa, bu ili 2-ci pevral onun dadısı Xəlifə, yəni Türkan Xotunun küy oğlu tuyuqsız vapat boğan. Yeni Sultan Bərk Yaruq Türkan Xotunni anısıdək körüb, kilişin boyunca onunqı dəxli dəruz qılmay, bütün küçü bilən tağısı tutuş və Anatoliya bilən Azərbaycandakı isyançı əmirləgi qarşı uruş təyərliq bilən aldıraş bop getkən. Türkan xatımı Salcıq ilanın bundaqlı tuzub getişigə qarab turalmay, tutuş bilən Bərk Yaruqnı qayt yaraşdırub, başqı isyançı əmirləni əl qılmaqcı bulub, şu il yazda İspahandın Şamğı qarab yolu çıqqan. Bıraq yol üstüdə ağırıb qilib, İspahanğı qaytıb kəgin. Uzaq ötməylə kesilədən saqıyalmay, 1094-cü ili 22-ci sentəbir cümə vapat boğan. Vapat boluş aldıda Sərdari Əmir Önər bilən Əmir Sürmuzğa oğlu Sultan Məhmudni yimay qılış həqqədə vəsiyyət qılıb, qoludiki 10 min sadıq hərbi qısımni ulağı ötküzüb bəgin. Məzgur 10 min əskər Türkan Xatunnan 22 yıldın buyan ızcıl işiltib gəlgən xas qoşunu bulub, Türkan Xatunğa əbədi sadıq idi. Sultan Bərk Yaruq bolsa, murasimdən keyinlə ciddi çoğun uruşqı hazırlınıb, 1094-cü ilə öktəbirdə Aran 1000 əskər bilən tağısı tutuşunun 50 min əskərgi duç gelib qılıb, tağısı qolu da yenilib qalğan. Bu uruşda o pəqət Bursuq, Kömüşdikin, Candar və Yaruq qatarlıq burun Türkan xatından yüz öyrən çoğun sərkərlər bilərli aman qalğan. Çıxış yolu qalmağan Sultan Bərk Yaruq
Ахыр еніла, үгей босымы, әркәк мүжәз, мәрт анысы Түркан хатын білән, инісі Султан Мәхмұтны панататып, Испаханғы кәлген. Оны шәһәр ішіден инісі Султан Мәхмұт чықып күтіп алған. Әмма бұл вақытта Джалалия Түркан хатын вапат болғылы бір айдын ашқан болып, бәрк яруқ бұл әхваланы білмейді. Bu şəhərdəki barlıq qoşun Türkan xatının sadıq kişiləri bulub, kumandalla Sultan Bərkyarıqni zindanı taşlab, nakar qılış haqqıdə tivibdən məsləhət sorğan. Çünki bu küllədə Sultan Məhmudqa çiçək çıxıb qalğan bulub, hayati xəvb işçil idi. Şuna tivib ulağa, əgər Sultan Məhmud ölüb kəsə, Sultan bərk yarıq bulmısı bulmaydı, əgər Sultan Məhmud saqaysa, andın bərk yarıq ni, nimi qılsanla meyli, dəb nəsiyyət qılğan. Təqdir Sultan Məhmud ni tallıb alğan. O, 1094-ci ili Hicriyə, 280-ci ili Səpərinin 6-cı günü tuğulğan idi. Türkan xatının aldınqı iki oğlu Davud bilən Əhməd kiçikli qaza qılğan idi. Arzuluq qızımı yaşlı ketib qalğanı azdəb, ən axırqı arzuluq oğlumu özüdün 40 gün keyillə ketib qalğan. Bir anı üçün muşudun özülə çıdıqsız azab əməsmü? Türkan xatın kət, əmma nami əbədi qaldı. 41 yıllıq qısqığını hayatıda, tarixda heç bir musulman ayal eriş baxmağan mərtəvə səltənətki iqib olğan Türkan xatın tomurudu iqivatqan, alıb ərdona qağan və onun bivastı əvladi Sultan Sutuq Boğraxanın qiyniği layiq halda Pamırdın Mısırgıçə, Kavkazdın Kəşmirgıçə, Konyadın Qəşqərgıçə, Altaydın Yəməngıçə bolğan 10 milyon kvadrat kilometrdən artıq bipayan coğrafiyədə namını əbədi qaldırıb getdi. Ta bugünkü qədər Türkan xatının əsli ismini heç kim bilməydi. Әмма Түркан хатын намы тілғы елінсіла, ұқтиярсыз бұл гигант өкімдар аял әр бір ұйғырның көз алдығы келеді. Түркан хатын қалдырған үлге нәтижесі дә 1132 жылдың 1232 елгіче, ені 5 Түркан хатын мейданғы чықып, қарханланың еніла салжықылар, və Xarəzm şahlarının mənəvi ustazlar ikənliyini əslətib durğan. Onlar haqqıdımı düşənç berişkə Allah igəmdən təvbiq tiləymən. Xulas qılğanda Türkan xatın üçün neç tomlıq əsər yazılsımı artıqlıq qılmaydı. Onun hər bir sahədiki ufduqlarının özülə bir mükəmməl əsər bulub pütüb çıxıdı. Hazırgıca çət əl alımlardan bir neç kişinin Türkan xatın haqqıda ayrım əsər yazğallıqı aşkarı bolsumu, əmma Sultan Sutuq Boğraxan və Məhmud Qaşqırının əvladları bolmuş uyğurladın texi birmi kişi bu vaxt qələm təvirtib baqqını yox. Biz özümüz qədrini qılmıqan barlıq tarixi şəxslərimiz və mədəniyyət mıraslarımız haman, Çaqqan, çıqqan xoşnala tərpidin biqvilinidu və tartıvilinidu. Şunun bilən bu maqalı tamam boldi. Mənbə Uyğurlar Tor Jurnalının 7-ci sandın ilindi.